Azerbaycanlıyam. Teatr müqəddəs yerdir, tərbiyə ocağıdır. Orada çalışanlar fədakardırlar, fədaidirlər. Mən həmişə teatra yaxın və bağlı olmuşam. Bu ötəri his deyil, içimdən gələn bir məhəbbətdir. Bəli, bu sözlərin müəllifi olan Heydər Əliyev həqiqətən də ömrünün yeni yetməli çağından teatr aləminin sehrinə düşmüşdür. Ulu öndərimizdə teatra sonsuz məhəbbəti yaradan isə Naxçıvan teatr mühiti olmuşdur. Heydər Əliyevin teatra vurğunluğu onu 1938-ci ildə Naxçıvan Şəhər Pionerlər Evində yenicə təşkil olunan Dram Dərnəyinə gətirir. Dram Dərnəyinin fəal üzvü olan Heydər Əliyev bir çox tamaşalarda oynadığı rollarla müəllim və tələbə yoldaşlarının rəğbətini qazanır. 1939-cu ildə Naxçıvanda təhsilini başa vurub, Azərbaycan sənaye institutuna daxil olan Heydər Əliyev çox keçmədən bu işə maraq göstərən istedadlı tələbələri bir yerə toplayaraq institutda Dram Dərnəyinin yaradılmasına nail olur. Demək olar ki, məhz bu Dram Dərnəyindəki fəaliyyəti gənc Heydər Əliyevin təşkilatçılıq və rəhbərlik keyfiyyətlərini ilk dəfə üzə çıxarır. 1969-cu ildə Heydər Əliyev Respublika rəhbəri seçilməsi ilə bir çox sahələr kimi Azərbaycan mədəniyyətində, o cümlədən teatrda da bir uyanış, dirçəliş başladı. 1969-cu ildə Respublikamızda 12 peşəkar teatr fəaliyyət göstərirdisə, 2003-cü ildə artıq 27 peşəkar teatr fəaliyyət göstərirdi. 1974-cü ildə Azərbaycan teatrının 100 illik yubileyi münasibəti ilə indiki Heydər Əliyev adına sarayda keçirilən təntənəli yığıncaqda Azərbaycan rəhbərinin teatrımızın tarixi, keçdiyi şərəfli yolu haqqında Qüdrətli teatr şünnaz, müdrik siyasi baxışı ilə söylədiyi dolğun məruzəsi onun teatra nə qədər dəyər verdiyini göstərirdi. Görkəmli dramaturgumuz İlyas Əfəndiyevin Mahnı Dağlarda Qaldı tamaşasının dövlət mükafatı alması şəxsən Heydər Əliyevin təşəbbüsü ilə baş tutmuşdur. Heydər Əliyevin sənət adamlarına hörməti hər zaman hədsiz olub. Onun tamaşalara hər gəlişi, fikir söyləməsi teatr kollektivinin yeni yerin yaradıcılığa səslədi. Teatrın repertuarları yeniləşdi, zənginləşdi, klassik əsərlərin yozumuna müasir baxış qüvvətləndi. Azərbaycanın görkəmli sənətkarlarına xalq artisti, əməkdar artisti adının verilməsinə Heydər Əliyev böyük mənəvi və fiziki qüvvə sərf etdi. Heydər Əliyev incəsənət xadimlərinə böyük ehtiramla yanaşırdı. 1998-ci il oktyabrın 10-da Azərbaycan Respublikasının prezidenti Heydər Əliyev Dövlət Musiqili Komediya Teatrının açılış mərasimində öz mövqeyini bir daha səsləndirmişdi. Bəlkə kimsə deyə bilər ki, biz ağır vəziyyətdə olduğumuz bir zamanda nə üçün teatr binasının tikintisinə bu qədər xərc qoyulubdur. Ancaq yox, biz Azərbaycan xalqının mədəniyyətinin inkişafını heç vaxt dayandıra bilmərik. Bizim xalqımız öz mədəniyyəti elmi ilə yüksəlibdir. Biz mədəniyyətə nə qədər diqqət yetirsək, qayğı göstərsək, mədəniyyət xadimlərinin yaradıcılığı üçün imkanlar yaratsaq, xalqımızı da o qədər yüksəldəcəyik. Ümummilli liderimiz Heydər Əliyev ömrünün sonuna qədər Azərbaycan incəsənətinə, o cümlədən Azərbaycan teatrının inkişafı üçün əlindən gələni əsirgəmədi. Heç şübhəsiz ki, ulu öndərimiz Heydər Əliyevin böyük diqqət və qayğısı nəticəsində inkişaf etmiş Azərbaycan teatrı gələcəkdə daha yüksək sənət zirvələri fəth edəcək. Qoy çaylarımız qurumasın. Qoy ağaçlarımız kəsilməsin, qoy çırağımız sönməsin.